Sumqayıt Kimya Sənaye Parkında Azersulfat MMC'nin sulfat turşusu istehsalı, Klassika Qapalı Səhmdar Cəmiyyətinin şüşə tara məhsullarının istehsalı zavodlarının təməli qoyulub. Azerflot Qapalı Səhmdar Cəmiyyətinin termoformasiya metodu ilə vərəqə şüşə istehsalı müəssisəsinin açılışı olub. Prezident İlham Əliyev tədbirlərdə iştirak edib. Azersulfat MMC'nin sulfat turşusu istehsalı layihəsi çərçivəsində tikiləcək zavodun investisiya dəyəri 6 milyon Amerika Birleşmiş Ştatları dollardı. Zavodda ildə 20 min ton məhsul istehsalı nəzərdə tutulur. Bu ilin sonunda fəaliyyətə başlayacaq zavodda 30-dan çox iş yeri yaradılacaq. Ölkə başçısı müəssisənin təməlini qoyub. Bildirilib ki, təkcə son 3 ildə Azərbaycana hər il 5-10 min ton sulfat turşusu idxal edilir və bu zavodun fəaliyyətə başlaması ilə idxal yerli istehsalla əvəz olunacaq. Sumqayıt Kimya Sənaye Parkının rezidentlərindən biri də Klassika Qapalı Səhmdar Cəmiyyətidir. Cəmiyyət burada şüşə tara məhsullarının istehsalı zavodunu inşa edəcək. Müəssisənin məhsulları əsasən qida sektorunda qablaşdırmada istifadə olunacaq. İnvestisiya dəyəri 12 milyon Amerika Birləşmiş Ştatları dolları olan müəssisədə 160 nəfər daimi işlə təmin ediləcək. Prezident İlham Əliyev zavodun təməlini qoyub. Ölkə başçısına məlumat verilib ki, Azərbaycanda daxili bazarın rəngli butulkaya olan tələbatı təqribən 45-50 milyon ədəd arasında dəyişir. Azərflot Qapalı Səhmdar Cəmiyyətinin vərəqə şüşə istehsalı zavodu Azərbaycanda termoformalaşdırılmış şüşə hazırlaması üzrə ilk müəssisədir. Ümumi investisiya dəyəri 100 milyon avro olan zavodda ildə 80 min ton müxtəlif çeşiddə vərəqə şüşə istehsal ediləcək. Müəssisənin layihələndirilməsi və qabaqcıl texnologiyalarla təchiz olunması Almaniyanın dünyada şüşə əritmə texnologiyaları sayəsində 135 illik təcrübəyə malik Horn Glass Industries şirkəti tərəfindən təmin edilib. Müəssisədə İtaliya, Finlandiya və Çin texnologiyalarından da istifadə olunur. Prezident İlham Əliyev zavodu işə salıb. Məlumat verilib ki, hazırda ölkədə vərəqə şüşələrə olan tələbat tamamilə idxal məhsullar hesabına təmin olunur. Vərəqə şüşə şəffaf və ya rəngli, eyni zamanda kiçik və böyük ölçülərdə istehsal olunur. Hazırda dünyada vərəqə şüşənin 90%-dən çox hissəsi yüksək keyfiyyətli rəngli və rəngsiz, optik baxımdan təmiz şüşə tamamilə termoformalaşdırma texnologiyası ilə istehsal edilir. Artıq Azərbaycanda da bu sahədə ən müasir texnologiya tətbiq olunur. Qeyd edək ki, Azərbaycanın ilk Cənubi Qafqazın ən böyük sənaye parkı, Sumqayıt Kimya Sənaye Parkında artıq qeydiyyata alınmış 24 rezidentdən 15-i istehsal fəaliyyətinə başlayıb. Sənaye parkında məhsul istehsalı və ixracı istiqamətində müsbət dinamika davam edir. 2020-ci ildə parkda 1,1 milyard manatlıq məhsul istehsal edilib ki, bu da əvvəlki illə müqayisədə 37% çoxdur. İxrac isə 2019-cu illə müqayisədə 18% artaraq 2020-ci ildə 336 milyon manat təşkil edib.